Her birinize tebrikler. Çünkü nihayet Shopify teliminin sonuncu bölümüne geldik ve artık bu videoyla birlikte playlist tamamlanmış olacak ve elinizde pulsuz bir Shopify telimi olmuş olacak. Demek ilk növbədə acil ve tedarik meselesinden danışacağız. Yani biz bu məhsulları hardan tedarik edeceğiz ve müştərilere necə göndereceğiz bunu bileceksiniz. Artık bundan sonraki meseleler reklam hakkındadır. Sosyal medya hesablarını açmaq, kreativler hazırlamaq, metapikselini qurmaq, daha sonra kreativ test edilmək, ondan sonra hedef kütle test edilmək, növbəti olarak ölçüşləmə deyilən, yani reklam çoxaltma mərhələsi və ən sonunda da data analiz haqqında danışacağıq ki, bu reklamlarda nə nəticə çıxarmaq olar və beləliklə bu təlimi tamamilə bitirmiş olacağıq. Elə isə çayınızı və kofenizi hazırlayın, mən isə başlayayım sizə öyrətməyə. Deməli, ilk məsələ tədarük məsələsidir. Biz məhsulları Çindən tədarük edəcəyik və Çindən tədarük edəndə həmin məhsulları biz agentlər vasitəsilə tədarük edirik. Çünki həmin məhsulları biz Çindən AliExpress vasitəsindən alanda onun gəlməyi təxminən 30 gün falan çəkir. Amma agentlərlə bu təxminən 2 həftə ya da 15 gün falan çəkir. Ona görə də ən yaxşı vasitə agentlərlə əlaqə qurmaqdır. Bunlarla necə əlaqə quracaqsınız? Bizim açıqlamadakı e-ticarət qrupumuza qoşula bilərsiniz. Oradan uşaqlardan, yəni e-ticarət edənlərdən agent nömrələri WhatsApp-lara ala bilərsiniz və onlardan danışa bilərsiniz. Siz agentlərə məhsulunuzu göndərəcəksiniz. Hara çatdırılmalıdır? Türkiyəyə, Amerikaya hara çatdırılmalıdır? Hansı ölkəyə çatdırılmalıdır? Bunu qeyd edirsiniz və artıq agent sizə müəyyən bir qiymət verir. Bilirsiniz ki, bir məhsulun sizə Türkiyəyə çatdırılma qiyməti nə qədərdir? Ondan sonra artıq məhsulun qiymətini də başqa maliyyətlərdə doğru şəkildə hesablamaq olar. Məncə artıq burada aydın olmayan bir şey qalmadı. İndi bundan sonraki mərhələ reklama aid olan hissədir. Ona görə də bir-bir öz reklam hesablarımızı, sosial media hesablarımızı qurmalıyıq. Elə isə gəlin bunları quraq. Deməli başlayırıq hesabları açmaqdan. Bizim Facebook, Instagram və bir də Ads hesabına ehtiyacımız var. İlk növbədə bizim bir Facebook profilimiz olmalıdır. Əgər yoxdursa, yeni bir Facebook profili açırıq ki, bu da çox asan bir şeydir. Facebook-a daxil olursunuz, nömrənizlə ya da mailinizlə qeydiyyatdan keçirsiniz. Daha sonra Facebook-a daxil olanda burada yeni səhifələr aça bilirik ki, bizə də bu səhifələrdən lazımdır. Məsələn, gəlirik burada səhifələr hissəsinə, daha sonra buradan yeni səhifə yarat deyirik və səhifənin adını, kateqoriyasını, biografiyasını və bu kimi məlumatları doldurandan sonra, profil şəklini və s. məlumatları doldurandan sonra artıq səhifəmiz hazır olmuş olur. Bir örnək olaraq bunu göstərə bilərəm. Səhifə təxminən bu cür bir şey olmalıdır. Profil şəkliniz, yəni profildə loqonuz olmalıdır. Qapaq şəkliniz olmalıdır. Daha sonra haqqınızda belə kiçik bir məlumat yaza bilərsiniz və bunlar yetərlidir artıq. Bundan sonra nə edəcəyik? Bir dənə Instagram hesabı açacağıq. Yenə Instagram hesabı açmaq çox çətin bir proses deyil. Daxil olursunuz Instagrama. Oradan yeni hesab yaradırsınız və yenə mailinizlə, nömrənizlə qeydiyyatdan keçə bilərsiniz. Eyni ilə Instagramda da profil şəkliniz olaraq loqonuzu istifadə edirsiniz. Düzdür, Instagramda fon şəkli, yəni qapaq şəkli yoxdur. Sonra istəsəz birbaşa Facebookunuzu Instagrama da bağlaya bilərsiniz. Burada başqa əlavə detallar da var. Bunlara çox girib özünüzü yormağa ehtiyac yoxdur. Çünki bizə lazım olan reklam hissəsidir. Bundan sonra edəcəyimiz şey reklam hesabı açmaqdır. Ona görə də buradan gəlirik Meta Business Suite-ə. Meta-ya gələndən sonra buradakı tüm araçlar sözünə basırıq. Sizdə ingiliscə də ola bilər və buradan reklam yönəticisi olan hissəyə gedirik. Yəni bizə lazım olan hissə Ads Manager hissəsidir. İndi buradan tüm araçlara daxil oluruq. Daha sonra işlətmə ayarları. Yəni bizim səhifəmizin ayarlarına daxil oluruq. İşlətmə ayarlarına gələndən sonra burada reklam hesabları var. Bura daxil oluruq və eklə deyəndə artıq yeni bir reklam hesabı açmış oluruq. Buradan yeni bir reklam hesabı sözünü yarat deyirik və reklam hesabına ad qoyuruq. Tutaq ki, markamızın adını qoyaq. Belə bir markamız var, tutaq ki, bunun adını qoyuruq. Saat dilimini hansı ölkəyə reklam çıxacaqsa onun saatı seçirik. Biz burada Türkiyə üçün düşünmüşük. Zaten fərqli ölkələrdə də eyni məntiqlə davam edəcəyik. İstanbulu seçdik. Valyutanı buradan Türk lirası seçirik, çünki biz Türkiyəyə xərcləmə edəcəyik və xərclərimizi də ona görə seçəcəyik. İləri deyəndən sonra onaylayıb artıq bunu birlikdə siz öz işlətmənizə birləşdirirsiniz. Yenə reklam hesabı oluşdur deyirəm və davam edəndən sonra reklam hesabı artırılmış olacaq. Daha sonra reklam hesabımıza gəlib bəzi dəyişikliklər eləyə bilərik ki, bunlar hansı dəyişikliklərdir. Buradan reklam hesabını düzənlə deyəndə reklam hesabının adını dəyişə bilərik, istədiyimiz fərqli bir ad qoya bilərik. Buradan faturalandırma mərkəzinə daxil olub ödəmə yöntəmlərini dəyişə bilərik ki, reklam hesabımız hansı kartdan ödəmə alacaq, bunu seçə bilərik. Məsələn, hal-hazırda burada ödəmə yöntəmini dəyişmək üçün ödəmə yöntəmi eşlə sözünə basa bilərsiniz. Basandan sonra burada bu ödənişi eləyəndən sonra mənim hal-hazırda reklam borcum var çox güman ki və başqa bir kart seçib davam edə bilər. Əgər Shopify dropshipping eləyiriksə bizdə reklamların önəmi çoxdur və bu reklamların içində də datanın önəmi çoxdur. Ona görə də metapikseli deyilən pikseli mütləq quraşdırmaq lazımdır. Yəni reklam çıxmadan əvvəl bunu quraşdırıb hazır saxlamaq lazımdır ki, reklam çıxanda artıq bizim pulumuz həm də bir dataya çevrilsin, orada qeyd olunsun. Bu metapikseli nədir? Kiçik bir koddur, həmin kodu siz saytınıza yerləşdirirsiniz və artıq Facebook həmin sayt üzərindən izləyə bilər ki,
ki, siz müştərilər saytı nə işləyir? Onlar hansı səhifələrə baxırlar, səbətə əlavə edirlər ya da alışveriş edirlər, bunların hamısını qeyd etmək olur. İndi gəlin metapikselini necə qura bilərsiniz, bunu göstərim. Və işlətmə aylarına gələndə buradan olay yönəticisini görürsüz. Biz buradan veri kaynaqları hissəsinə daxil olacağıq, artıq bizim piksellər və s. şeylər burada görünür. Buradan veri kaynaqları bağlayın sözünə basanda, haradan bağlayacağıq onu seçirik, biz web seçirik, çünki bir sayt üzərindən veri bağlamaq istəyirik. Bunun adına nə qoyaq? Məsəl üçün baby pixel qoyuram adını. Pixel olacaq bu veri qaynağımız. Və artıq bizim önümüzə ortaq səhifələr gəlir ki, elə burdan da Shopify seçirik, ilərini basırıq. İndi burdan Shopify-a daxil olacağıq. Shopify-a yönləndiriləndən sonra burada əgər hesabınız varsa davam edirsiniz, yoxsa get started deyirsiniz, özünüzə bir hesab açırsınız. Və beləcə Shopify-a daxil olduq. İndi burdan bizdən avtomatik Facebook və Instagram-ı yükləməyimizi istəyir. Bunu install deyib yükləməliyik. Connect account deyəndən sonra hesabımız birbaşa birləşmiş olacaq. Yenə buradan davam edirik. Və buradan hansı biznesi bura bağlayacaqsa bunu seçə bilərik. Mən elə bunlardan birini bağlayayım. Burada bizdən soruşur ki, hansı dərəcədə istəyirsiniz ki, qarşılaşsın. Yəni, bu data hansı dərəcədə ötürülmüş olsun bir-birlər arasında. Biz buradan maksimum seçəcəyik. Çünki istəyirik ki, maksimum data ötürülsün bizə Facebookdan Shopify-a. İndi buradan hansı pikseli seçirsiniz deyir. Baby piksel, bayaq yaratdığımız pikseli seçirik. Və artıq davam edəndən sonra bizim pikselimiz Shopify hesabı daxilində qurulmuş olur. Və gözləyəcəyik ki, bu tamamilə yüklənsin, ondan sonra piksel hazır olmuş olacaq. Beləcə artıq görə bilirik ki, bizim pikselimiz, səhifəmiz hamısı Shopify-a bağlanmış oldu. İndi geri olay yönəticisinə qayıdırıq. Buradan ileri deyirik, çünki artıq hər şeyi həll elədik. Web saytımızı götürəcəyik. Biz buradan web saytımızı seçmək üçün bunu belə kopyalayırıq. Buradan web saytımızı yapışdırırıq. Test trafiki göndərəcəyik. Artıq görək ki, bizim web saytımız həqiqətən də bu hərəkətləri alırmı? Və artıq aktiv olduğunu görəndən sonra yenə irəli sözünü basırıq. İstəsə gedib olayları olay yönəticisində test edə bilərik. Yəni səbətə artırma, başqa şeylər test edə bilərik. Amma buna ehtiyac yoxdur. Bitir sözünü basandan sonra artıq hər şey hazır olmuş olacaq. Burada da görürsünüz ki, 3 piksel bağlandı. Mənim düzdür, başqa piksellərim də var idi. Artıq biri də əlavə olmuş oldu. Və eləcə də Shopify-a daxil olanda burada Facebook və Instagram-da data hissəsində görə bilirik ki, bizim datanı nə dərəcədə paylaşırıq və hansı pikselə paylaşırıq, bu avtomatik görə bilirik. Pikselimiz və hesablarımız hazır olandan sonra artıq reklam çıxma mərhələsindəyik və bundan əlavə bir edəcəyimiz iş var. Təbii ki, kreativləri hazırlamaq. Biz kreativləri video olaraq çıxırıq, çünki videolar daha yaxşıdır bu cür məhsulları tanıtmaq üçün. Ona görə də videolardan istifadə edəcəyik. İlkin mərhələdə 3 tane video hazırlamış olacaq. Yəni, bir məhsulun 3 videosunu hazırlamış olacaq. Bu məhsullar üçün videoları hardan tapa bilərsiniz? Həmin məhsulların TikTok videolarından, YouTube-daşı videolarından, Instagram-daşı videolarından tapa bilərsiniz ki, həmin videoları sonra biz editləyib öz istəyimiz hala gətirəcəyik zaten. Editləmək üçün isə istənilən proqramdan istifadə eləmək olar. Məsələn, Premiere Pro, DaVinci Resolve, CapCut çox da böyük bir edit tələb edən bir şey deyil. Əlimizdə hazır 3 tane video var və artıq bizim ilk reklam çıxacağımız şey kreativ reklamdır. Bu 3 videonu eyni şərtlər daxilində reklama çıxacağıq və baxacaq ki, hansı videonun xərci daha azdır, ondan sonra həmin videonun davam edəcəyik. Deməli belə, artıq başlayırıq reklam mərhələsinə, çünki indiyə kimi elədiyimiz hər şey sırf bu reklamı verə bilmək üçün idi. Yəni, məhsul artıq bu reklamdan tanınacaq. Amma reklama başlamazdan əvvəl, yəni önümüzdə hal-hazırda kreativ reklamları və hədəf kütlə reklamları var, daha sonra həmin reklamları genişləndirmək var, analiz eləmək var və bu kimi məsələlər var. Ona görə də reklama başlamazdan əvvəl mən məntiqi olaraq bəzi şeyləri izah eləmək istəyirəm ki, bu bəyaz lövhə üzərində. Həmin şeylər bizə aydın olsun ki, irəlidə reklam verəndə bunları nəzərə alaraq daha yaxşı irəliyək. Deməli, ilk növbədə biz kreativ reklamlarına çıxacağıq. Kreativ reklamları birinci mərhələdir, çünki yoxlamaq istəyirik ki, kreativlərin hansı bizə daha ucuz müştəri gətirə bilər. Əlimizdə 3 dənə kreativ olacaq. 1, 2 və 3. Və bu 3 videonu eyni kütlə daxilində yoxlayacağıq. Daha doğrusu, hədəf kütləni boş qoyacağıq. Heç bir özəl kateqoriya seçməyəcəyik. Məsələn, hər hansı bir pişik məhsulu satırıqsa, pişiklə maraqlı insanları toplamağa çalışmayacaq. Ya da ev heyvanlarıyla maraqlı insanları toplamağa çalışmayacaq. Yəni, sırf açıq kütləyə heç bir ayarlar eləmədən dümdüz reklam çıxacaq ki, bu 3 videolardan hansı bizə faydalıdır, bu 3 videolardan hansı daha ucuzdur, bunu seçək. Həmin reklamların ardından biz təbii ki, bu videoların içində bizə ən ucuz olanı seçəcəyik və həmin videonu biz özümüzə götürəcəyik. Artıq bu video bizim növbəti reklamlarda istifadə edəcəyimiz video olacaq. Növbəti reklamlarda olacaq hədəf kütlə reklamları. Artıq bu reklamların daxilində biz Facebookdakı hədəf kütlələri yoxlayacaq. Bu müxtəlif hədəf kütlələri eyni video ilə yoxlayacaq və bizə yenə ən ucuz olanı, ən yaxşı olanı, ən sərfəli olanları seçəcəyik, qalanlarını da bağlayacaq. Tutaq ki, 5 dənə reklam çıxmışıq həmin reklamlardan, məsəl üçün, bir hədəf kütlə alınmayıb və yaxud bu hədəf kütlə
pisdir, bu hədəf kütlə pisdir. Belə-belə həmin hədəf kütlələri biz yoxlayacağıq və içindən lazım olan, bizə satış qazandıran, göstəriciləri yaxşı olan hədəf kütlələri seçib onlarla davam edəcəyik. Yəni, ilk növbədə məqsədimiz burada biz videonu yoxlayırıq, daha sonra həmin videoların içindən hansı daha yaxşı performans göstərirsə, həmin videonu seçib onu daşıyırıq hədəf kütlə mərhələsində ki, burada da yoxlayaq. Və bundan sonra nə edəcəyik? Artıq biz burada həmin video ilə müəyyən bir hədəf kütlə yoxlayandan sonra təbii ki, yeni videolar yaradacağıq. Yeni videolar yaradacağıq, yenə həmin yeni videoları yoxlayacağıq, yenə bu videonun daxilində bizə hansı daha yaxşı performans göstərirsə, onu seçib yenidən həmin video ilə davam edəcəyik. Belə-belə bu sonsuza qədər davam edir. Daha doğrusu həmin məhsulu artıq satıb-satıb bitirənə qədər, bazardan çıxana qədər davam edəcək. Təbii ki, bu reklamlar arasında bəzi şeylər də eləmiş olacaq. Məsələn, bəzi reklamların mətnini dəyişdirəcək, bəzi reklamlarda videoları dəyişdirəcək, bəzi reklamlarda hədəf kütlələri dəyişdirəcək və təbii ki, bunların da içindən bizim işimizə yarayan reklamlar olacaq, yaramayan reklamlar olacaq. Yaramayan reklamları bağlayacağıq, digər işimizə yarayan reklamlarla, yəni davam edəcəyimiz reklamlarla da təbii ki, davam eləmiş olacaq. Beləcə istədim ki, ümumi olaraq izah edeyim hansı məntiqdən irəlilədiyimizi ki, sizin üçün də rahat olsun. Deməli, hal-hazırda məndə 3 dənə video var. Bu videolar düzdür, məhsul videoları deyil, sırf reklamı göstərmək üçün bu videoları saxlamışam özümdə, tamamilə əlaqəsiz fərqli videolardır, amma bunlar da bizim üçün yetərlidir. Deməli, ilk növbədə bu videoların adlarını adlandırırıq, video 1, video 2, video 3 deyə, çünki qarışmamalıdır və daxil olacaq biz artıq reklam hesabımıza. Buradan Facebook-a daxil oluruq. Facebook-a daxil olundan sonra elə burada reklam yöneticisi var. Onu basanda artıq reklam yöneticisi, yəni Ads Manager dediyimiz hissə açılmış olur. Ads Manager-ə daxil olanda sizi təxminən belə bir səhifə qarşılayacaq, yəni bomboş olacaq, içində heç bir reklam olmamış olacaq. Və biz artıq buradakı bəzi sütunları dəyişdirməliyik, çünki bizə lazım olan formada düzmək lazımdır. Yuxarı hissədən burada sütunlar sözünə basırıq, burada artıq sütunlar hazır özəlləşdirilib, amma bizə fərqli lazımdır. Ona görə də sütunları özəlləşdirdik. Bunu basandan sonra elə yuxarıdakı performans sözündən bəzi şeyləri seçmək lazımdır. Bunlar seçili halda olaraq buradan tıklamaları aktiv edirik. Daha sonra CPC, CTR bunları aktiv edirik. Biraz daha aşağı inəndə CPM aktiv edirik. Və daha da aşağı inirik, bunlara ehtiyac yoxdur. İndi burada dönüşümlər var, dönüşümlərdən nəyi aktiv edəcəyik? Biz buradan alışverişləri aktiv edəcəyik və təkil sözünü aktiv edirik ki, tək-tək bütün alışverişləri bizə göstərsin. Biraz daha aşağı inəndə burada SPT işləmə var, bunu seçirik və önündəkini də seçirik. Biraz daha aşağı inirik, burada ödəmə bilgisi işləmə var və bunlar yetərlidir. Uyğula sözünü basandan sonra artıq mənim panelim bundan dəyişmiş olur. İndi nə edəcəyik? İndi birbaşa başlayırıq biz reklam çıxmağa, yəni kreativ reklamı çıxmağa. Deməli, buradan oluşdur sözünə basırıq, qabağımıza belə bir hissə çıxır. Burada artıq bir məqsədi seçməliyik. Bizim məqsədimiz bunlardan heç biri deyil, bizim məqsədimiz birbaşa satışlardır, ona görə də həmişə satışları seçirik. Davam edirik. Burada deyir ki, hazır ayarlar verilsin sizə. Deyirsiniz ki, yox, mən öz ayarlarımla davam etmək istəyirəm. Yenə də davam edirik və bütün ayarları birbaşa özümüz quracağıq. Bu kampaniyanın adını biz kreativ testi qoya bilərik. Qoyduqdan sonra bu hissəyə inəndə heç bir dəyişiklik eləməli olduğumuz şey yoxdur. Aşağı inəndə burada dəyişiklik eləməli olduğumuz heç bir şey yoxdur və ileri sözünə basırıq, artıq növbəti şeyə keçirik. Bu reklam setidir. Bu haqda da biraz məlumat verim. Kampaniyanın daxilində reklam setləri və reklam setlərinin daxilində də reklamlar olur. Yəni biz bir kampaniyanın daxilində bir neçə reklam seti, bir reklam setinin daxilində bir neçə reklam yerləşdirə bilərik. Bunu da özünüz elədikcə alışacaqsınız. İndi birazdan da göstərəcəm. Aşağı indikdə burada bizdən dönüşüm soruşur. Bu artıq reklam setinin adıdır. Bunu qoyuruq video 1, çünki biz burada video 1-i yoxlayacağıq. Yəni birinci videonu yoxlayacağıq. Aşağı indikdə dönüşüm konumu olaraq bizdən nəyi soruşur? Hardan siz alışveriş eləməsini istəyirsiniz insanların? Biz internet sitəsi deyirik, çünki bizim bir web saytımız var. Biraz daha aşağı inəndə burada pikselimiz avtomatik olaraq seçilib, istəsəz seçib dəyişə bilirsiniz ya da yeni piksel yarada bilirsiniz. Dönüşüm olayı olaraq alışveriş seçirik. Nə səbətə işləmə, nə başqa bir şeylər alışveriş seçirik. Bu hissələrə toxunmuruq, yenə biraz daha aşağı inirik. İndi isə bizdən büdcə soruşur, yəni gündəlik nə qədər büdcə sərf olunsun. Biz hər bir reklam üçün gündəlik 50 TL büdcə qoyacağıq. Yəni 50 Türk lirası. Ona görə də bunu 50 TL qoyuram. 50 TL qoyandan sonra bu reklamları biz 2 gün davam edəcəyik. İndi tam hər şey bitsin, onu sizə izah edəcəm. Burada dəyişə biləcəyimiz heç bir şey yoxdur. Hədəf kütlə kontrolları var və artıq burada hədəf kütləni dəyişə bilirik. Burada Advantage Plus hədəf kütləsi seçilib. Biz bunu orijinal hədəf kütləyə çevirəcəyik.
asıl hədəf kütləyi kullan deyirəm ki, özümüz öz hədəf kütləmizi seçə bilək. Aşağı ilə də burada hədəf kütləni seçə bilirik. Konum olaraq biz seçirik Türkiyəni. Buradan konum hissəsinə basırıq. Türkiyəni bütöv şəkildə seçdik. İndi biraz daha aşağı inirik. Burada yaşa heç bir dəyişiklik eləmirik. Cinsiyyətlərə heç bir dəyişiklik eləmirik. Və əlavə heç nə artırmırıq. Sadəcə bir dənə ölkəni seçdik. Bu da bizə yetərlidir. Çünki biz hələ ki kreativ reklam edirik. Biraz daha aşağı indik, daha fazla seçenek göstər deyirik burada. Bu artıq reklam alanlarıdır ki, bizim reklamımız harada görünəcək. Burada Advantage Plus deyilən bir şey var. Onu Facebook özü seçir ki, sizin reklamlarınız harada görünsün. Amma biz bunu istəmirik, çünki bəzi lazımsız yerlər var. Burada düzənlə sözünə basırsınız. Manuel reklam alanlarına keçirsiniz və aşağı ilə də burada Audience Network ilə Messenger'ı çıxardırıq. Çünki bizə lazım deyil. Biraz da aşağı ilə də artıq burada detallı görmək olur Facebook'da, Instagram'da harada yayınlansın reklamlar. Buradan Facebook Marketplace bizə lazım deyil. Facebook sağ sütun bizə demək olar ki lazım deyil. Biraz da aşağı ilə Facebook yayın içi videolar. Bunlarda da bizə lazım deyil. Facebook Reels'dəki reklamlar, bunlar da lazım deyil. Facebook arama nəticələri, Instagram arama nəticələri, bunların heç biri bizə lazım deyil. İləri sözünə basanda keçəcək reklam hissəsinə ki, reklamın əsl görünən hissəsi budur. Yəni, reklamın insanların qarşına çıxacaq hissəsi budur. İndi yenə reklam adında video 1 qoyuruq, çünki bura video 1-i yerləşdirəcəyik. Yadınızdan çıxmasın, 3 dənə videomuz var və 3 dənə videonu biz kontrol etmək istəyirik. Daha doğrusu, 3 dənə videonu biz paylaşmaq istəyirik. Video 1 dedik buradan, gəldik aşağı ilə də buradan səhifə istəyir bizdən. Burada istədiyiniz səhifəni seçə biləcəksiniz öz səhifələriniz arasından. Hansı səhifədirsə onu seçirsiniz. Mən hal-hazırda belə bir səhifə var, bu qalsın zaten heç bir önəmi yoxdur. İndi buradan reklam oluşdur sözü var. Buna basanda istəsəz buradan səhifənizdə olan bir videonu da yükləyə bilərsiniz. Amma buna ehtiyac yoxdur, yəni postu paylaşmağa ehtiyac yoxdur. Elə hazır olaraq da belə qalsın. Manuel yükləmə olaraq seçili qalsın və tək görsəl ya da video olaraq seçili qalsın. Aşağı ilə də burada çox verənli reklam var. Bunu bağlayırıq. Bu bizə lazım deyil. Biraz daha aşağı ilə də burada reklam qaynaqları deyilən bir seçim var. Burada kataloqlar var. Bunlar biz istifadə eləmirik deyə bağlı qalsın. Əgər başqa kataloqlar varsa bunları seçməyin. Aşağı ilə də internet sitesi adresi. Yəni bizim reklamımız hansı internet sitesinə göndərsin. Buna da yenə məhsulunuzun product page-inin linkini yerləşdirə bilərsiniz. Products. Belə yalandan bir məhsul işləmişəm ki, product page-imiz olsun. Bunu basıram, bu səhifəni kopyalayıram. Gəlirəm bu hissəyə, bu səhifəni bura yapışdırırım. Biraz daha aşağı inirəm. İndi burada kreativ olan hissəyə gəldik. Artıq burada media sözündən basıb ya şəkil, ya video yüklə bilərik. Bizə şəkil lazım deyil, biz video istəyirik. Basırıq buradan video yüklə hissəsinə. Burada hazır Instagram, Facebook falan videolarınız var. Amma yeni video yükləyəcəksiniz deyə siz yüklə sözünə basıb kompüterinizdən seçə bilirsiniz. Mən hal-hazırda bayaq burada videolarım vardı və video 1. Bunu seçdim. Belə, video bura yükləndi. Artıq videonu seçə bilərəm. İləli sözünə basıram. Bu, avtomatik olaraq kəsir, bitir, videolarınızı uyğunlaşdırır. Mənim kəsməyə ehtiyacım yoxdur, videom hazırdır. Yenə iləli sözünə basıram. Yenə basıram və artıq video yüklənmiş olur. Biraz da aşağı ilə də burada görə bilirik artıq video haradadır, necə görünür. Və aşağı hissədə artıq bizim mətin və tekst hissəsi var ki, burada lazım olan şeyləri yazmaq lazımdır. Yəni, bu hissəni detallı izah eləməyə ehtiyac yoxdur, çünki bunu reklam hissəsində daha detallı izah eləyəcəm. Sizin bura eləyəcəyiniz şey nədir? Siz reklamı vermədən əvvəl, yəni kreativ reklamı çıxmadan əvvəl hazır ki, izlədiyiniz videonu zaten tamamilə izləmiş olacaqsınız. Ona görə də bilmiş olacaqsınız ki, bunlara nə yazmaq lazımdır. Mən hələ ki, buraları bomboş yazıram. Yəni, irəlidə bunu zaten izah edəcəm bir neçə dəqiqə sonra. Ona görə buraları bomboş yazıram. Yəni, başlıq, açıqlama və s. hissələrini bomboş yazıram. Ona görə də lazım deyil. Burada eyləm çağrısı olaraq nə göstərir? İnsanlar orada hansı butonu görsünlər? Yəni, bu butondan bəhs edirəm. Burada çox güman ki, şimdi sifariş ver butonuna eləyə bilərik ya da şimdi alışveriş yap. Şimdi alışveriş yap butonu daha yaxşı. Bunu seçəndən sonra artıq baxırıq burada şimdi alışveriş yap sözü. Biraz daha aşağı inirik. Buradakı şeylərə ehtiyac yoxdur. Advantage Plus kreativi falan bunlara ehtiyac yoxdur. Və artıq gəldik önəmli hissəyə yönləndirmə hədəfi. Yəni, müştərilər hara yönlənsin. Burada bayaq yuxarıda biz web saytımızı yazdığımıza görə avtomatik olaraq web saytımız bura düşüb və URL ön izləməsini gör deyəndə artıq belə bilirik ki, insanlar reklamdan birbaşa hara girəcəklər. Artıq əmin oluruq ki, birbaşa product page-ə məhsul səhifəsinə gəlirlər. Bu çox önəmlidir. Biraz da aşağı indirik, burada hər hansı şeyə eləməyə ehtiyac yoxdur. Yenə aşağı indirik, dillər falan bunlara ehtiyac yoxdur. Takip sözünə baxırıq, burada pikselimiz aktivdir, birləşib
Her şey qaydasında da və URL parametreləri deyilən bir şey var. Bunları da ayarlayacağıq. Yenə bunu bu hədəf kütlə reklamları içərisində daha detallı izah edəcəm ki, zaten videonu bir yerdə izləyirsiniz. Yəni videonu yarıda kəsib gedib reklam verməyəcəksiniz. Ona görə də birazdan onu daha detallı izah edəcəm. Hal-hazırda bir şey hazırdır. Yəni bir videonun reklamı hazırdır. İndi nə edəcəyik? Biz buradan gəlirik bizim AdSet hissəmizə. Yəni reklam setinə. Bunu yuxarıdakı 3 nöqtədən basacağıq və çoğalt sözünə basırıq və burada seçimlər belə qalmaqla, yəni asıl kampaniya seçimi qalmaqla biz bunu 2 dəfə çoxaldacağıq. Yəni bundan 2 dənə daha olmuş olacaq. Biz bunu niyə elədik? Çünki istəyirik ki, digər videolarda yoxlayaq. Və nə edəcəyik? İlk növbədə bu video 1 var, buna gələcəyik. Yəni növbəti yaratdığımız reklam setinə gələcəyik. Bunun adını qoyacağıq video 2. Bu reklam seti artıq video 2-dir, yəni ikinci videodur. Və bunun reklamına gələndə reklamın adını da yenə video 2 qoyacağıq və heç vaxt yaddan çıxarmaq olmaz ki, gəlib buradan biz reklamın videosunu dəyişməliyik. Çünki artıq ikinci videonu yoxlamaq istəyirik. Gələcəyik buradan mediyayı düzənlə deyəcəyik. Videoyu dəyişdir deyəcəyik və yenə artıq ikinci videomuzu biz bura yükləməli olacağıq. Yenə gəlirəm kompüterdən, video 2-ni seçirəm. İkinci video bura artırılmış oldu, ileri sözünə basıram, bunları keçirəm və bitdi deyirəm. İkinci AdSet-də də ikinci videomuz oldu və üçüncü kopyaladığımız AdSet-ə gəlirik. Buna da basırıq, bunun da adını dəyişdiririk, video 3 qoyuruq. Yenə reklam hissəsinə gəlirik, reklam adını da video 3 qoyuruq və aşağı inib yenə yadımızdan çıxmamalıdır ki, videonu dəyişməliyik. Yenə gəldik bu hissəyə, mediyayı düzənlə, videoyu dəyişdir və yüklə deyib buradan yenə video 3-ü seçirik. Yenə ileri deyib, bitti deyib, video 3-ü bura əlavə eləmiş olduq. Deməli, bizim nəyimiz oldu? Bir dənə kreativ test adında kampaniyamız oldu. Həmin kampaniyanın daxilində 3 dənə fərqli ad set, yəni reklam setimiz var və hər bir reklam seti bir dənə videonu təmsil edir. Bu reklam setində bir videomuz var, bu reklam setində ikinci videomuz var və bu reklam setində üçüncü videomuz var. Və burada yayınla sözünə basanda artıq reklamlarımızı yayınlamış olacaq və reklamlarımızı yayınladıqdan sonra bu reklamlar 2 gün davam eləmiş olacaq. Yəni hər reklam seti 1, 2, 3, 3 reklam setinin hərəsi günə 50 TL xərcləyəcək. Yəni 2 gündə hər reklam seti 100 TL xərcləmiş olacaq. Bu da 2 gündə cəmi bizə 300 TL xərc deməkdir. Yəni 300 TL-ni biz verib reklamlarımızı, kreativlərimizi daha doğrusu yoxlamış olacağıq və bunların sonunda da artıq sizə deyəcəm. Yəni növbəti mərhələdə hədəf kütlə testinə gələndə deyəcəm sizə nələr eləmək lazımdır, hansı göstəricilərə baxmaq lazımdır və bunlara baxandan sonra da hədəf kütlə testindən davam etmiş olacağıq. Kreativ testi bu qədər idi. İndi reklamın deyə bilərik ki, ən önəmli hissələrindən birinə gəldik. Yəni hədəf kütlə reklamları çıxacağıq. Deməli kreativ testimiz bitdi və əlimizdəki 3 dənə videonun kreativ testini yoxladıq. İndi baxacağıq görə bu videolardan hansı daha yaxşı nəticə göstərib və göstərəcəm, izah edəcəm ki, niyə hansı videonu seçməliyik və ondan sonra həmin video ilə birlikdə biz hədəf kütlə testlərinə başlamış olacağıq. Mən əvvəlki təbii ki, kreativ testlərindən bir örnək verəcəm, hal-hazırda yeni bir reklam çıxmadığıma görə. Buradan reklam setlərinə gəlirik, artıq görürük ki, 3 dənə videomuz var və 3 dənə də reklam setimiz var. Bunların hamısını kreativ testi eləmişik, yoxlamışıq hamısı bir yerdə. İlk növbədə bunların hamısından əlavə harcanan tutar var. Burada nə qədər xərclədiyimizi görürük. 55 TL birinə xərcləmişik, 49 TL birinə xərcləmişik, 49 TL yenə birinə xərcləmişik. Təxminən aralarında çox yaxın məsafələri var, yəni o qədər böyük rəqəmlər yoxdur. Və hərəsi 50 TL xərcləməli idi. Mən isə bunu 2 gün eləməyi tövsiyə edirəm, çünki 2 gündən daha yaxşı nəticə gəlib çıxmaq olar və ondan sonra da artıq bizim toplam xərcimiz kreativ testi üçün 300 TL olmuş olacaq. İndi ilk növbədə lap başdan gəlirik. Burada kampaniya durumu gördüyünüz kimi hamısı bağlıdır. Yəni kampaniyaların açıq bağlı olduğunu göstərir. Bu ayarlara falan ehtiyac yoxdur. Alış-veriş hissəsindən sonuçlar nəticə olaraq alış-verişi göstərəcək burada. Bizdə hal-hazırda olmadığına görə yenə göstərməyib. Və bu hissəyə gedirib, gedelim ki, burada məqsədimiz bizi alış-veriş almaq deyil. Yəni olsa çox yaxşı olar, təbii ki, olan durumlar da olur. Amma əsas məqsəd alış-veriş almaq deyil. İndi burada erişim deyilən bir şey var. Düzdür, buradakı bütün hər şeyin üzərinə gələndə zaten sizin bunun nə olduğunu izah edir. Yəni reklamları ən az bir kəs görən hesablar mərkəzinin sayını deyirəm sizə. Amma mən belə ümumi olaraq zəhirliyim ki, bir-bir bunların hamısının üstünə basıb nə olduğunu görməyəsiniz. Erişim, yəni sizin reklamınızın çatdığı insanların sayısıdır. Məsələn, birinci videom mənim 560 nəfərə çatıb, ikinci videom 452 nəfərə, üçüncü videom da 589 nəfərə çatıb. Bunun yanında sıxlıq deyilən bir şey var, yəni ki, sizin bir reklam hesabı, bir hesab daha doğrusu videonuzu neçə dəfə görüb. Burada göründüyü kimi 1.62 dəfə görüb, burada 2 dəfə görüb, burada da
1.60, yəni bula nə indi, amma ikinci videoda bir nəfər reklamımızı 2 dəfə görüb. Bu sıxlığın az olmağı yaxşıdır, çünki biz istəyirik ki, insanlar, eyni insanlar reklamımızı izləməsin, istəyirik ki, fərqli-fərqli insanlar izləsin, yəni ona görə də burada ən az olanı seçəcəyik. Erişimdə ən yuxarı olanı seçəcəyik, çünki daha çox insana çatıb eyni büdcələrlə, sıxlıqda ən aşağı olanı seçəcəyik, çünki istəmirik ki, çox insanlara çatsın. Sonuç başına ücret burada halası bir alışveriş olmadığına görə hazırda bunu görə bilmirik, amma olduğu durumlar da olur. Təbii ki, sonuç başına ücret olanda da yenə ən azını seçirik, çünki alışverişdir bizim nəticəmiz. Yəni, ən ucuz qiymətə alışverişi hansına qazandıra biliriksə onu seçirik. Daha sonra büdcə yenə hamısında eynidir. Xərclənən qiymət nədir? Xərclənən qiymətdə ola bilər ki, məsəl üçün, biz reklamı 2 gün qoymuşuq, amma vaxtımız olmayıb, biraz gecişib 2 gün 5 saat, 6 saat falan olub. Ona görə də bunlar aşağı-yuxarı xərcləyə bilər, bundan çox da diqqət eləməyə ehtiyac yoxdur. İndi əsas şeylərə gəlmiş oluruq. Gəlirik bu hissəyə göstərim sayısı. Bu da ki, insanların sizin reklamınızı nə qədər gördüyüdür. Bunu 955, bunu 938, bunu 906. Burada da ən yuxarını seçməyə çalışırıq. Çünki nə qədər çox insan görsə, o qədər yaxşıdır. CPM deyə bir göstərici var. Bu nədir? 1000 göstərin başına sizin çıxacaq xərcinizdir. Burada maksimum şəkildə ən aşağı xərci tapmağa çalışırıq. Çünki CPM-də nə qədər aşağı olsa, bizim insanların qabağına çıxma xərcimiz də bir o qədər aşağı olmuş olar. Ona görə də burada yuxarı CPM olanları seçmirik, aşağı CPM olanı seçirik. Biraz daha sağa gəldik, burada bağlantı tıklamaları var. Yəni ki, birbaşa oradan alışveriş yap sözünə basıb saytımıza gələn insanları göstərir bizə. Burada da ən yuxarı olanı seçmək lazımdır. Çünki bizə lazımdır ki, çox adamın cəlb edək və həmin adamlar gəlsin bizim saytımıza yönlənsin. Bu, ondan əlavə nəyi göstərir? Göstərir ki, bizim videomuz maraqlıdır, daha çox insan. Məsəl üçün, burada 20 nəfər birinci videoda, üçüncü videoda 25 nəfər, amma ikinci videoda 30 nəfər birbaşa bizim bağlantımıza basıb. Deməli, bu video biraz daha maraqlıdır və biraz daha yaxşıdır. Bu nəticəyə gəlmiş oluruq. CPC deyilən bir dəyər var. Bu da ki, bağlantı tıklamaları olan dəyərin qiymətidir. Yəni, bir tıklama üçün biz nə qədər pul ödəmiş oluruq, ortalama nə qədər xərcimiz çıxır, bunu göstərir. Burada da ən aşağı dəyəri seçməyə çalışırıq. CTR deyilən bir dəyər var. Bu çox önəmli bir dəyərdir. Yəni ki, bizim reklamımızı görən insanların neçə faizi bizim reklamımıza klikləyiblər, birbaşa saytımıza gediblər. Bu birbaşa həm videonun, həm də reklamın yaxşılığını önə çıxarır. Yəni bu dəyər nə qədər yüksək olsa faiz. Deməli o deməkdir ki, bizim reklamımız bir o qədər yaxşıdır. İndi burada bağlantı tıklamaları var. Tümü bu həm profilimizə gedən, həm saytımıza gedən insanları ümumi cəmləşdirir. Və bundan sonra CTR yenə ümumi olaraq CTR-ları göstərir. Eyni şeydir CPC də yenə tam olaraq CPC-ni göstərir. İndi biz nə edəcəyik? Biz reklamımızı seçəndə ilk növbədə ən başa baxacağıq. Ən başda burada erişim sıxlıq hissəsinə baxacağıq. Sıxlıq ən aşağı olanı seçmək lazımdır əslində, amma burada sıxlıq 2-dir, burada digərlərində 1.62-dir, yəni aralarında o qədər böyük fərq yoxdur. Erişimə baxanda, erişimdə də yenə baxanda aralarında o qədər çox böyük fərq yoxdur, uzağı 100-110 fərq var aralarında, buna da ehtiyac yoxdur. Bu hissəyə gəlirik, harcanan tutarlar falan bunlara baxmağa ehtiyac yoxdur, amma 49 TL bu xərcləyib. 49 TL bu xərcləyib, ən yuxarıdakı isə 55 TL xərcləyib, yəni yuxarıdakı daha çox xərcləyib. Yəni yuxarıdakı daha çox insana erişib, çünki çox pul xərcləyib normal olaraq, digərləri az xərcləyib. Biraz daha gəldik, indi CPM-ə baxırıq. CPM-də bizə lazımdır ki, ən aşağısını seçək. CPM-lər çox böyük bir göstəricidir, yəni 1000 nəfər bizim reklamımızı görsün deyə biz bu qədər pul xərcləyirik. Burada bizim üçün ən ucuzu hansıdır? İkinci video. Yəni 53 TL olan video. Hələ ki bizim favorimiz ikinci videodur. Biraz daha sağa gəlirik. Bağlantı tıklamalarında yenə burada ən çox ikinci videoydu. CPC bağlantı tıklama başına ücret. Burada ən ucuzunu seçirdik. Yenə burada elə ən ucuzu da ikinci videodur. CTR-lar, yəni bağlantı tıklama oranı, o faiz ən yuxarını seçməliyik. Burada da elə ən yuxarısı ikinci videodur. Tıklamalardan tümü yenə ən yuxarısı budur. İkinci video. CTR-da da yenə ən yuxarısı ikinci video. Və CPC-də yenə ən aşağısı ikinci video. Yəni, bizim hal-hazırda seçəcəyimiz video ikinci videodur. Çünki onun göstəriciləri digərlə nisbətən çox açıq, aydın şəkildə daha yaxşıdır. Yəni, bu göstəricilərindən biz reklam çıxa bilərik. Çünki bizə reklam daha ucuz gələcək. Amma digərlərini seçsəydik, məsələn, biz birinci videoda, daha doğrusu üçüncü videoda CPC, yəni 1000 göstərin başına bizim xərcimiz 58 TL olacaq, yəni digərindən 5 TL daha çox olacaq. Ya da bizim burada CTR-larımız digərindən 1% daha aşağı olmuş olacaq ki, bunlar da bizə lazım deyil. Ona görə də biz də burada hal-hazırda seçəcəyimiz video ikinci videodur. Siz də elə bu tərzdə seçin. CPM-lərə, CTR-lara, CPC-lərə, bu kimi göstəricilərə nəzər yetirərək özünüz üçün ən uyğun olanı seçin. Burada bəzən ola bilər ki, videolar arasında çox böyük fərqlər olmasın.
həm CPC-lərdə, həm bağlantılarda, həm CTR-larda bu göstəricilərdə çox böyük fərqlər olmasın. Ya da ki, məsəl üçün, birində CPC yaxşı olsun, birində CTR yaxşı olsun. Artıq buna baxanda biz qarşılaşdırıb nəzər yetirəcəyik. Məsəl üçün, məsələn, qarşılaşdıraq elə, bu videoda CPC 3%-dir. Üçüncü videoda isə 2%-dir deyə nəzərdə tutsaq. Amma biz kliklərə baxırıq ki, bunda 30 dənə klik var, bunda 25 dənə klik var. Və avtomatik olaraq qayıdırıq biz xərclənən miqdara, baxırıq ki, həqiqətən də bu daha çox xərcləyib deyə daha çox olmuş olur. Əslində, bu ondan 5 TL, 6 TL daha az xərcləyib. Yəni, ona görə də sırf bir rəqəmlərə baxıb qərar verməyin. Bütün rəqəmlərə baxın, bütün rəqəmlərin nə olduğunu bilin, qarşılaşdırın, ondan sonra qərar verin. Bizim hazırki durum üçünsə, bizim seçəcəyimiz video ikinci videodur, yəni bizə ən faydalı video. İndi də sıra hədəf kütlə testindədir, amma bundan əvvəl yenə bəzi şeyləri izah eləməliyəm ki, yenə bu reklamları verəndə nəyi niyə elədiyimizi bilək. Deməli, biz kreativ testində nə eləmişdik? Fərqli videoları eyni kütlə daxilində. Məsələn, bizdə olan 3 dənə videonu eyni şəkildə reklama yerləşdirmişdik ki, bunların hansı bizə daha yaxşı, daha ucuza başa gəlirsə onu seçək, digərlərində təbii ki, istifadə eləməyək. Amma yeni reklamda neyinəyəcəyik, yəni hədəf kütlə testində neyinəyəcəyik? Biz hazırki əlimizdə olan bu seçdiyimiz videonu götürəcəyik və onu artıq fərqli kütlələrindən yoxlayacaq. Məsəl üçün, A kütləsi, B kütləsi, C kütləsi, D kütləsi, Y kütləsi bu kimi kütlələr seçəcəyik və artıq bu kütlələrin hansı bizə daha ucuz olacaqsa onlarla davam edəcəyik və yenidən həmin kütlələri başqa yeni kütlələrlə yoxlamağa çalışacaq. Yəni, buna əlavə H kütləsi, X kütləsi, Y kütləsi bu şəkildə yoxlayacaq. Bu kütlələrin adlarını belə deməyəmə baxmayın, yəni bunların hərəsinin öz ayrı adı olacaq. Yəni, Facebookda öz interestlərinə ya da demografik göstəricilərinə uyğun olaraq adları olacaq, bunu panel üzərindən göstərəcəm. Amma bizim hal-hazırda edəcəyimiz şey nədir? Bu bizim üçün ən yaxşı olan videonu götürəcəyik. Bizdə bu ikinci videoydu. Bu videonu götürəcəyik və bu kütlələr arasında yoxlayacaq. Bəziləri yaxşı olacaq, bəziləri içlərindən ola bilər ki, pis olsun, bizə heç bir fayda verməsin, göstəriciləri pis olsun və bunları siləcəyik. Və bundan sonra artıq onlarla bərabər yeni kütlələri yoxlayacaq. Yenə bu kütlələrin arasında da bəziləri pis olacaq, bəziləri pis olacaq, amma içində də elləri olacaq ki, yaxşı olacaq və bizim üçün faydalı olacaq. Deməli, deyəcəyik, həmin kütlələri çoxaldacaq reklam setlərini və həmin kütlələrdən davam edəcəyik. Bunu indi paneldə daha yaxşı göstərəcəm. Kütlə məsələsinə gələndə, yəni interest, hədəf kütlə seçmə məsələsinə gələndə Facebookda hədəflənmələr fərqli göstəricilərə uyğun olur. Məsəl üçün, Facebook istifadəçilərin müəyyən şəkildə bölüb. Deyib ki, mənim istifadəçilərim bir maraqlara görə bölünə bilərlər. Bura maraq yazırıq. Yəni, maraqlara görə insanları bölüb. Tutaq ki, ev heyvanlarına maraq olanlar, maşınlara maraq olanlar, biznesə maraq olanlar, kitablara maraq olanlar, bunları maraqlı şəkildə, yəni maraqlarını böləcək şəkildə bölüb ki, bunlar da çox böyük geniş kütlələrə əhatə edir. Daha sonra ikinci sırada deyib ki, mən demografik göstəricilərinə görə bölə bilərəm. Demo yazıram bura. Demografik göstəricilərinə görə bölə bilərəm. Məsəl üçün, insanların yaşına görə bölə bilərəm. Yaşına görə bölə bilərəm, yaşadığı yerə görə bölə bilərəm və yaxud başqa demografik göstəricilərə görə bölə bilərəm. Üçüncüsü, həmin insanların davranışına görə bölə bilər. Məsəl üçün, Facebook deyə bilər ki, internetdən alış-veriş edən insanlar. İnternetdən alış-veriş edən insanlar, belə qarma-qarışıq bir şəkildə yazdım. Və yaxud deyə bilər ki, səyahət edən insanlar. Və bu davranışlara görə insanları bölür, hesabları bölür. Artıq bilir ki, bu insanlar daha çox səyahət edir, bu insanlar internetdən daha çox alış-veriş edir. Və bu şəkildə bənzər davranışları görə bölür. Bunu belə uzatmaq olar, yəni detallara girsək, bu şeyləri çox uzatmaq olar. Amma bizə əsas nə lazımdır? Biz ilk növbədə hədəfləmə edəndə nəyi eləyəcəyik? Əvvəlcə məhsulumuzu tapacağıq. Məhsulumuz tutaq ki, mənim bir dənə məhsulum, yəni buradakı məhsulum nə idi? Zeyqə baxın bu məhsuluma. Bunny, ayıcıq idi. Yəni bir dənə oyuncaq ayıcıq idi. Mənim məhsulum ayıdır. Bu ayını belə bura çəkeyim. Mənim məhsulum ayıdır. Və bu oyuncaqdır. Bunun özəlliklərinə baxacaq. Bunun özəllikləri nədir? Bura bir-bir yazaq. İndi bunun özəlliklərini bura yazacaq. Birinci özəlliyi nədir? Hədiyyə ola bilər. Hədiyyə yazdıq. İkinci özəlliyi nədir? Yumuşaqdır. Üçüncü özəlliyi məsələn rəngləridir. Mavi və çəhrayı rəngdə idi. Bunu yazaq. Dördüncü özəlliyi nədir? İnsanlar bunu sevgililərinə ala bilərlər. Çünki çox şirin bir hədiyyədir. Bunu elə bura sevgili yazıram. Başqa içində heç bir özəlliyi yox idi. Sadəcə ayıcıq idi. Belə fermuarı var idi. Yəni tüşə demiş, zamoku var idi. Maraqlı bir hədiyyə idi.
Və bunun əsas bizim hədəfləyəcəyimiz şeylər də bu özəllikləri üzərindən olacaq. Yəni biz nəzərə alacağıq ki, bunun bu özəllikləri var və bu özəllikləri üzərindən də biz hədəfləyəcəyik insanları. Deməli, ilk növbədə nəyi hədəfləyə bilərik? Hədiyyələr hədəfləyə bilərik. Yəni insanlar hədiyyə ilə maraqlı olan insanları hədəfləyə bilərik ki, məsələn, bəzi insanların hədiyyəyə marağı var. Bu artıq bir cütlə olaraq ola bilər bizə. İkincisi, yumuşaq olmağını nə ilə hədəfləyə bilərik? Yumuşaq olmağını yumuşaq oyuncaqlara falan marağı olan insanlar kimi hədəfləyə bilərik ki, bu insanların onlara marağı varsa onu seçsinlər. Üçüncü olaraq rənglərini hədəfləyə biləcəyimiz bir şey yoxdur, çünki rənglər çox geniş bir şeydir. Dördüncü, sevgili olaraq, yəni insanların ilişkidə olma durumuna görə hədəfləyə bilərik. Beşinci, yenə qeyri-adi özəlliklərinə görə belə fərqli qəribə şeyləri seçən alan insanlara görə hədəfləyə bilərik. Yəni belə fərqli-fərqli bu hədəfləri yoxlaya bilərik. Bundan sonra nə edəcəyik? Artıq bunların hansı bizə daha ucuz başa gəlirsə, o yöndən davam edəcəyik və yeni hədəflər, yeni şeylər tapmağa davam edəcəyik. Və bundan əlavə bir də bizim seçəcəyimiz hədəflər içində başqa 2 dənə də hədəf olacaq. Bunlardan biri nədir? Birincisi, internetdən alış-veriş edən şəxslərdir. Və ikincisi də ki, boş kütlədir. Tamamilə bomboş. Yəni ki, bu 2 hədəfi də əlavə olaraq seçdiyimiz hədəfləri artırmış olacaq. Ki, həm internetdən alış-veriş edən şəxslər, həm də ki, bomboş, tamamilə boş bir kütlə. Necə ki, kreativ reklamda çıxmışdıq, onlar olacaq. Və demək olar ki, biz burada gəlin sırayla yazaq görək, bizim hədəflərimiz hansı şəkildə olacaq. İlk növbədə gələndə birinci hədəfimiz məhsulla əlaqəli olacaq. Məhsul yazdım. İkinci hədəfimiz də məhsulla əlaqəli olacaq. Üçüncü hədəfimiz də məhsulla əlaqəli olacaq. Dördüncü hədəfimiz bizim olacaq internetdən alış-veriş edənlər. Və beşinci hədəfimiz də tamamilə bomboş bir hədəf olacaq. Boş, yəni içində heç bir hədəfləmə eləmədiyimiz bir hədəf olacaq. Ona görə də bizim çıxacağımız reklamlarda 5 hədəfdən istifadə edəcəyik ilkin mərhələdə. Bundan əlavə indi nələrə nə qədər xərcləyəcəyik, nə vaxt dayandıracağıq reklam setlərini deyə bilərsiniz ki, tutaq ki, məsələn, bu hədəf kütlədə mənə reklam gəlmədi. Bu hədəf kütlədə mənə və yaxud satış gəlmədi. Mən bunu necə bilim ki, nə vaxt dayandırmaq lazımdır? Bu da çox önəmli bir məsələdir. Gəlin bunu da izah edeyim ki, reklama başlayanda problem olmasın. Deməli, bizim bu qədər hədəf kütlələrimiz var. Bunlara hamısına reklam çıxacağıq. Günlük bizim büdcəmiz nədir? Günlük büdcəmiz bizim 50 TL-dir. Yəni biz gündəlik hər bir reklam üçün 50 TL xərcləmiş olacağıq. 50 TL. Bunu belə böyüdüm bu şəkildə. 50 TL. İndi əsas məsələ nədir? Hər reklam büdcəsi nə qədər pul xərcləməlidir? Hardan biləcəyik ki, bu reklam məsəl üçün dayanmalıdır artıq. Yəni bu ədseti dayandırmalıyıq, silməliyik. Bu hədəf artıq işimizə yaramır. Bunu nə vaxt biləcəyik? Bunu da artıq biz break even deyilən bir nöqtə ilə biləcəyik. Break even adlanan nöqtə ilə biləcəyik. Yəni ki, bizim dayanma nöqtəmiz. Yəni artıq bunda bilə bilərik ki, hə, bu hədəf artıq işimizə yaramadı. Bunu silə bilərik. Bizə sərf eləmir. Bunu silə bilərik. Yəni onu biləcəyimiz bir nöqtə olmalıdır və bunu da hesablamağın bir dənə yolu var. Həmin yolda təbii ki, bizim xərcimizi gəlirlərimizə rahat şəkildə hesablaya bilməyimiz üçündür. Deməli, ilk növbədə biz nəyi nəzərə almalıyıq? İlk növbədə onu nəzərə almalıyıq ki, bizim məhsulumuzun maya dəyəri nədir? Bunu lap əvvəl də bəhs eləmişdim sizə, yəni videonun əvvəlində o agentlərlə danışma mərhələsində sizə bəhs eləmişdim ki, məhsulunuzun maya dəyərini birbaşa göndərərək öyrənə bilərsiniz. Tutaq ki, mənim məhsulum maya dəyəri 10 dollardır və mən məhsulumu araşdırmışam ki, sata biləcəm təxminən 25 dollara. Yəni, Türkiyə bazarından bəhs edirəm, bu fərqli bazarlarda fərqli cür ola bilər. Yəni, bizim aradakı xərcimiz, yəni bizim aradakı gəlirimiz nədir? 15 dollar bir gəlirimiz var. Bu, digər kəsintiləri, digər məsrəfləri falan nəzərə alanda, bundan təxminən 3 dollar çıxa bilərik. Çıxılsın 3, hətta 5 dollar çıxaq, tam dəqiq olsun. Və bizim saf gəlirimiz 10 dollar olacaq, bir dənə məhsuldan. Yəni, biz bir dənə məhsulda qazanacaq 10 dollar. Deməli, biz bir dənə məhsulu əldə etmək üçün 10 dollar verə bilərik ki, başa-baş olsun. Yəni, bir satış əldə etmək üçün biz 10 dollardan keçməyə razıyıq ki, nəticədə başa-baş olacaq. Yəni, 10 dollar verəcəyik, 10 dollar qazanmış olacaq. Amma indi burada 10 dolların biz təxminən nə qədər TL olduğuna baxmalıyıq. Digər şeyləri nəzərə almıram, digər xırda məsələri nəzərə almam. Bizim qazancımız 300 TL olaraq götürək bir məhsuldan. 300 TL-dir bir məhsul. Və biz hər reklam setinə gündəlik 50 TL pul xərcləyirdik. Yəni, bir hədəf kütləyə gündəlik 50 TL pul xərcləyirdik. Deməli, biz gündə, əgər 5 dənə hədəf kütlədən çıxsaq, biz gündə 250 TL pul xərcləmiş olacaq. Bir gündə 250 TL. Bunu bir dəqiqə qırmızı ilə yazım, daha TL.
pul xərcləmiş olacağıq. Və bu deməkdir ki, biz bir gün tamamilə satışsız gedə bilərik. Yəni bir gün 250 TL xərcləsək, heç bir problemi yoxdur. Çünki növbəti gün əgər bir satış eləsək, biz bu 300 TL-ni qazanmış olacağıq. Hətta 50 TL-də əlavə bizə kar olmuş olacaq. 50 TL. Amma biz buna artıq ümumi baxmayacağıq, biz hədəflərə görə baxacağıq. İndi bu hədəfləri götürüm, bir dənə bura qeyd edeyim. 5 dənə hədəf kütləmiz var. Gəlirimiz nədir? Bizim gəlirimiz olacaq 300 TL bir satışdan. 300 TL. TL. Xərcimiz də gündəlik olacaq 50 TL. Hər reklam seti üçün. 50 TL. Belə. İndi, məsəl üçün, birinci hədəf kütləni götürək. Birinci hədəf kütlə bir gün reklam getdi. Yəni, birinci hədəf kütlədə bir gün ad set getdi. Birinci gündə satış gəlmədi. İkinci gün getdi. İkinci gündə satış gəlmədi. Və artıq biz nə eləmişik? Artıq 100 TL xərcləmişik. Yəni, 100 TL artıq gedib. TL. Belə baxanda biz düşünə bilərik ki, bir hədəf kütləsini biz 2 gündə 100 TL xərcləyiriksə, biz bu hədəf kütləni 5-6 gün təxminən yoxlaya bilərik. Yəni 6 gündə sonuçta bundan 300 TL xərcimiz çıxmış olacaq. Yəni 6 gündə bircə dəfə bizə sifariş gəlsə və 300 TL də gəlirimiz olacaq və bu başa-baş olacaq. Yəni biz bu başa-baş break-even üçün bunu biz xərcləyə bilərik 300 TL, yəni 6 gün. Bunu nəzərə alırıq. Yəni biz düşünürük ki, təxminən 300 TL qazanırıqsa buradan, bunun 1/3-ünü birini, yəni 100 TL xərcləyəndə bizə heç olmasa bir dənə səbətə işləmə gəlməlidir. Yəni biz 100 TL xərcləyəndə bir dənə səbətə işləmə gözləyəcəyik. Plus 1 olmalıdır. Bu reklam ikinci günündə 100 TL xərcləyibsə və buna səbətə işləmə gəlməyibsə, bunu bağlayırıq gedir. Və yaxud ikinci hədəf kütləni götürək. Bu hədəf kütləni götürək. İkinci hədəf kütlə. Bu, birinci gün getdi, heç nə xərcləmədi. İkinci gün bir dənə səbətə işləmə gəldi. Heç bir sifariş gəlməyib hələ ki, sifarişdən bəhs edəmirəm. Səbətə işləmə gəlib, yəni plus bir səbətə əlavə olunub. Bunu təbii ki, burada paneldə hər şeyi görürük biz. Artıq bunu davam edə bilərik, çünki irəlikçi dönəmdə, yəni bir gün daha sonra və yaxud iki gün daha sonra bizim bir dənə sifariş gəlmə ehtimalı daha çoxdur. Yəni, qısacası belə izah edeyim. Siz reklamlarınıza baxırsınız, bunlar ad set olaraq görün. 4, 5. 5 dənə ad setimiz var. Bu ad set, əgər 100 TL xərclədirsə, mən hal-hazırda tamamilə gündəlik, yəni öz nəticəmə görə deyirəm, öz qoyduğum rəqəmlərə görə deyirəm. Siz fərqli rəqəmlər deyilə bilərsiniz, amma məntiqini izah etməyə çalışıram. 100 TL xərclədi, buna səbətə işləmə gəlmədi. Səbətə işləmə gəlmədisə, həmin reklam setini birbaşa bağlayırıq gedir. İkinci hədəf kütlə 100 TL xərclədi, buna gəldi məsələn bir dənə səbətə işləmə gəldi. Plus bir dənə səbətə işləmə gəldi. Onda bunu davam edirik gedir. Yəni hər reklam setindən biz gözləyirik ki, 100 TL xərcləyəndə, yəni bizim qazancımızın 1/3-ünü birini xərcləyəndə bizə heç olmasa bir dənə səbətə işləmə versin. Biz olmasa bir dənə səbətə işləmə versin. Yəni siz də bu məntiqlə yanaşacaqsınız. Əgər sizin gəliriniz tutaq ki, atıram 600 TL-dirsə bir satışdan, siz gözləyəcəksiniz ki, 100 TL yox, 200 TL xərcləyəndə bir dənə bizə heç olmasa səbətə işləmə gəlsin. Bunları nəzərə alacaqsınız. Yəni bunları əvvəlcədən izah etmək istədim ki, biz hansı reklam setinə nə qədər xərcləyəcəyik, niyə bunlar xərclənir, bunları qəşəng şəkildə izah etmiş olum. Ümid edirəm ki, başa düşdünüz. Beləcə artıq kreativ testimizi eləmişik, bilirik ki, hansı videonu reklam çıxacağıq. İndi tək olan şey bizim reklam çıxaraq hədəf kütlələri yoxlamamızdır. Gəlirik, yenə oluşdur sözünə basırıq. Buradan həmişə kimi satışları seçirik və davam edirik. Yenə Advantage Plus önərir bizə, amma bizə lazım deyil, biz manuel olaraq özümüz qurmaq istəyirik. Və bunu da davam edirik. İndi bu kampaniyanın adını hədəf kütlə testi qoyacaq. Çünki biz burada hədəf kütlələri yoxlamaq istəyirik. Testi. Belə qoyduq. Gəlirik aşağı hissəyə. Burada yenə dəyişəcəyimiz heç bir şey yoxdur. İləri sözdən basırıq. Reklam setinə başlayırıq. Bu reklam setinin adını biz qoyacaq hədəf kütləmizin adı. Daha doğrusu bütün reklam setlərimizin adını hədəf kütləmizin adı qoyacaq. Və bunu da aşağıda qərar verərik. Hələ ki adı dəyişməyə ehtiyac yoxdur. Yenə dönüşüm olaraq internet sitəsi seçirik. Buradan gəlməliyik biz. Yenə öz web saytımızdan seçməliyik öz mağazamızı, orada product page-i seçməliyik və ondan sonra artıq biz həmin product page-in linkini buraya yerləşdirə bilirik. Gəlirik mağazamıza, çox şüman ki, burada katalog hissəsindədir. Keçən dəfə mən seçmişdim. Hə, mən də bunu seçirəm, kopyalayıram və götürürəm. Aşağı inirəm, burada yenə dəyişə biləcəyimiz bir şey yoxdur. Pixel seçməyimizi istəyir,
astığımız pikseli, yeni astığımız pikseli seçirik. Buradan yenə aşağı enirik. Burada dönüşüm ayarları falan bunlara ehtiyac yoxdur. Bunların heç birinə ehtiyac yoxdur. Biraz daha aşağı enirik. Büdcəni istəyir bizdən. Biz gündəlik 50 TL xərcləyəcəyik, bunu demişdik. Aşağı enirik. Burada başlanğıc tarixi elə həmin andır. Yəni başlanğıc tarixini biz indi eləyəcəyik. Bir bitiş tarixi istəyir. Biz bitiş tarixini əlavə etmək istəmirik. Çünki özümüz dayandırıb artıracağıq reklam setlərini, özümüz idarə edəcəyik. Və aşağı enirik. Yenə burada heç bir şey seçmirik və hədəf kütlə kontrollarına artıq gəldik. Yenə orijinal hədəf kütləyi seçdirik. Asıl hədəf kütləyi kullan deyirik və biz artıq gəldik işin ən önəmli hissələrindən birinə. Burada konum olaraq seçirik biz Türkiyəni, çünki Türkiyə reklamı çıxmağı göstərəcəm. Türkiyəni seçdik konum olaraq. Yaş, cinsiyyət şeylərinə dəymirik. Əgər xüsusi olaraq özəl bir qadın məhsulu varsa, onu reklam çıxırsınızsa, hə, burada cinsiyyət dəyişib qadın seçə bilərsiniz. Amma unutmayın ki, ola bilər ki, kişilər də öz qadınları üçün hədiyə alsınlar bu məhsulu ya da öz qadınları üçün alsınlar bu məhsulu. Ona görə də hər ehtimalda bunu bütün cinsiyyət seçməkdə fayda var. İndi əsas məsələyə gəldik. Bayaq göstərdiyim kimi demoqrafik ilgi alanları, yəni maraqlar və davranışa görə insanları ayıra bilirik. Bizim məhsulumuz nə idi? Biz bir oyuncaq ayıcıq seçmişdik və həmin ayıcığı artıq dəyişəcəyik. Burada, məsəl üçün, bir hədəf kütlə olaraq hədiyə seçirəm. Hədiyə, sosial konsept. Buna baxırıq, artıq bu şeyin üstündən vuranda baxırıq ki, burada nə qədər insan var. 429.580.569, təxminən bu alanda insan var. Və bunu seçirik. Çalışmalıyıq ki, hədəf kütlələrimiz çox geniş olmasın. Yəni, 100 milyonlar, 200 milyonlar olmasın. Amma burada artıq seçəndə görürük ki, 9 milyon, 10 milyon arası yaxşıdır. Çünki o hədəf kütlə ümumi olaraq dünya üzərində olan insanları göstərir. Amma biz hədəf kütlənin nə boyda olduğunu buradan görə bilirik. Seçəndən sonra görə bilirik. Onun üçün də problem yoxdur. Və növbəti hədəf kütlələri necə seçəcəyik? Bunun birini seçəndən sonra önərilən hədəf kütlələr var. Bunları artıq baxıb bir-bir seçə bilərik. Məsəl üçün, gift shop. Deyiləm, bir dənə hədəf kütlə var. Bu, çox qəşəng kütlədir. Bunu bir kənara yaza bilərik. Daha sonra doğum günü var. Bunu da seçə bilərik. İnternetdə alış-veriş. Zatən bunu seçəcəyik biz. Ona görə də baxıram, hələ ki, fərqli bir şey axtarıram. Sevgi duyğu olaraq bunu seçə bilərik. Bununla maraqlı olan insanların düşünürəm. Əgər bununla maraqlı olan insanların həqiqətən də sevgilisi ola bilərmi, yəni ilişkisi ola bilərmi? Bunun çox da əlaqəsi yoxdur məncə. Oyuncaqlar, məsəl üçün, qəşəng bir seçimdir. Bunu seçə bilərik. Oyuncaqları yazaq. Gift shop qarşısına oyuncaqlar yazdım. Enirəm aşağı, bilərcik takı falan bunlara ehtiyac yoxdur. Düyünlər, çiçək, məsəl üçün bunu da seçə bilərik. Oyuncaq ayı. Çünki bunu axtaran çox insan var. Oyuncaq ayı. Seçdik məsələn. Bunların hamısını tək-tək istifadə edəcəyik bu arada. Nişan, düyünlər falan bunlara hələ ki ehtiyac yoxdur. Və biz hər dəfə belə çoxlu-çoxlu hədəf kütlələri tapacağıq. Yəni deməyin ki, bizə lazım deyil, biz üçün tapdıq bəsdir. Hər dəfə hədəfləmə deyəndə bu önərilənlərə basın ya da özünüz axtarın, yazın bir-bir ağlınıza gələnlərdən və qabağınıza çıxan hədəf kütlələrindən xoşunuza gələnləri seçin. Burada hədəf kütlənin ümumi olaraq böyüklüyünü göstərir. Bizə bu okeydir. Yəni çox az olması da pisdir, 1 milyondan aşağı olması da pisdir, 20 milyondan 30 milyondan yuxarı olması da pisdir. Bu aralıqlarda yaxşıdır. 9 milyon, 10 milyon, 8 milyon, 7 milyon bunlar yaxşı rəqəmlərdir. Biraz daha aşağı enirik. Artıq deyəcək heç bir şey yoxdur. Yəni bircə dənə ilgi alanı seçdik, bircə dənə hədəf seçdik, başqa heç bir şeyə dəyməyəcəyik. Dillər də yenə dəymirik, heç bir şey eləmirik və yenə reklam alanları var. Bunu keçən videoda göstərmişdim. Dəyişib öz istədiyimiz reklam alanını seçəcəyik, çünki bu avtomatik seçir. Manuel seçirəm reklam alanlarını. Gələrəm buradan artıq bu hissələri. Bilirsiniz, ona görə də bunların üzərindən tez-tez keçirəm. Bu hissələri keçdim reklam alanları olaraq və indi nə edəcəyik? Adı dəyişəcəyik. Çünki biz adı seçmişdik. Adı götürürük, buradan elə birbaşa kopyalayırıq hədəf kütlənin adını və biz reklam setimizin adını qoyacağıq elə hədəf kütləmizin adı. Yəni ki, bu hədəf kütlədir. Kampaniya adı da bu olacaq. Və ileri sözünü basırıq, reklam hissəsinə keçirik. Ən önəmli şeylərdən biridir. Elə reklam adını da bu adı qoyuruq, çünki bizim hədəf kütləmiz budur. Hər reklam seti üçün biz bircə dənə hədəf kütlə istifadə edəcəyik. İndi enirik aşağı. Burada yenə səhifəni seçirik bayaq kimi. Mən seçdim səhifəmi, keçirəm aşağı. Reklam oluşdur deyilir. Bu avtomatik şəkildə gəlib. Və yenə biz hər hansı bir şəkildə ya da videonu seçməli olacaq. Yenə buradan çox reklam verəndə reklamı çıxmaq lazımdır, bağlamaq lazımdır. Bunu keçən dəfə də bağlayaq demişdim. Nəyə görə bağlayaq deyirəm? Çünki başqa reklam verən insanlarla bir yerdə çıxır reklamınız. Ona görə də bizə lazım deyil. Bizə lazım ki, reklamımız tək çıxsın. Gəlirik buradan yenə saytımızın adını yazmalıyıq. Bayaq burada tapmışdım, bizə deyək onu tez tapım. Belə, tapdım, yapışdıram saytımı bura, product page-imi yapışdıram və indi gəldik reklamın bizə görünən hissəsinə. Yəni, reklamı necə görəcəyik?
bunu baxırıq. Yenə media işçilik sözünə basıram, videomuzu seçirəm. Çünki hansı videonu tapmışdıq? İkinci videoydu. Elə buradakı videolardan birini seçə bilərəm əslində. Baxın, görürüm, həmin reklamın videosu var. Bunu seçdik. Amma siz təbii ki, belə random seçmirsiniz. Mən bayaq əvvəlki videoda izah etdiyim şəkildə yoxlayırsınız kreativ testindən sonra ən yaxşı çıxan videonun hansısa onu seçirsiniz. Və bitdi sözünə basırıq. Videomuz bura yükləndi artıq. Və indi gəlirik biz mətin hissəsinə. Burada əvvəlcə mən hər şeyi dolduracam. Bu mətni dolduracam. Belə çoxlu-çoxlu dolduracam. Görək ümumi reklam necə görünəcək. Bunu görməyinizi istəyirəm. Başlığı da belə-belə random şəkildə dolduracam. Keçəcəm aşağı. Açıqlamanı da belə random şəkildə çoxlu-çoxlu dolduracam. Biraz daha gedəcəm aşağı. Eylən çağrısı olaraq nəyi seçirik? Biz şimdi alışveriş yap seçimini seçirik. Bunlarda dəyişməyə heç bir şey yoxdur. Bağlantılar qaydasındadır. Bu hissədə də edəcəyimiz heç bir şey yoxdur. İnternet sitesi olayları var. Bunu yenə aktiv edirik ki, aktivi qalsın. Pikselimiz də seçilir də hazır şəkildə. Və URL parametrləri var. Bunu nəyə seçirik? Birazdan gələcəm yuxarıdakı mətnlər qaldı. Onu düzəldəcəyik, narahat olmayın. Burada URL-ə baxırıq. Nəyi seçirik? URL-dən bir dənə URL parametresi oluşdur seçiminə basırıq. Burada kampaniya qaynağı, kampaniya ortamı, kampaniya adı bu kimi şeylər var. Bu nədir? Bu onu göstərir ki, əgər bizim reklamımızda hər hansı bir data itməsi falan olsa, biz Shopify panelindən görə bilərik ki, bu satış hansı kampaniyadan gəlib, hansı reklamdan gəlib. Bu ona görədir. Kampaniya adına basırıq. Burada campaign name var. Bunu seçirik. Kampaniya ortamı basırıq. Bunun altındakı ad name seçirik. Kampaniya adı, placement və kampaniya içeriği, site source name. Bunu seçirik. Belə sırayla bunları seçirik və uyğula deyəndən sonra artıq bizim üçün bir URL parametri özü oluşturmuş, yəni yaratmış olur. Türkçə danışdım. Hə, indi yuxarı hissəyə gəlirik. Ən önəmli şeylərdən biri bizim bu yazılarımızdır. Çünki mətnlər çox böyük önəmə sahibdir və sizin satışlarınıza çox böyük təsir göstərir. Ona görə də bu yazıları diqqətlə eləmək lazımdır. İndi buradan dəyişirik ilk növbədə. Mən istəyirəm ki, ön izləməni Facebook-da görürüm. Çünki Facebook bizə daha qəşəy bir görüntü verəcək bu ön izləmələri görmək üçün. İndi mən bunların hamısından bir dənə örnək yazacağım və daha sonra nələri niyə elədim onu göstərəcəm sizə. Belə, bir dənə məhsulun hal-hazırda mətnini yazdım mən bura. Buradan da davamını gör deyək, baxaq görək bizim burada necə görünəcək videolarımız. Deməli, ilk növbədə bayaq dediyim kimi bir qarmaq lazımdır. Ya bir cümlə, ya bir şüar, ya bir söz ki, insanlar dayansın scroll edəndə. Dayansın və oxumağa başlasın. Belə eləyəcəyik. Bu sözü bizim məhsulun daşıdığı hər hansı bir özəlliklə bağlaya bilərik. Mənim buradakı yazdığım məhsul yuxu bandı idi. Və həmin yuxu bandı, həm yuxu bandı idi, həm də qulaqlıq idi. İnsanlar yatanda həm də onu istifadə edə bilirdilər qulaqlıq kimi və mahnı dinləyə bilirdilər. Ona görə də burada nə yazdım? Yazdım ki, müzik keyfini başqa səviyyəyə taşıyoruz. Yəni artıq insan scroll edəndə deyəcək ki, müzik keyfini necə başqa bir səviyyəyə daşıya bilərsən? Yəni nədir maraqlı olan? Və insanlarda bir duyğu yaranır ki, nədir bu? Maraqlı gəlir insanlara və dayanırlar və dinləməyə başlayırlar. Daha sonra ikinci olaraq tez məhsulun özəlliklərini belə emojilərdən istifadə etməklə yazıram. Məsələn, uyku bandını səndə qulaqlığa dönüşsün. Düşünürlər ki, uyku bandı necə qulaqlığa dönüşə bilər? Spor, meditasiyon ya da dərs çalışırkən hızlı odaklanın. Deyirlər ki, faydalı bir şeydir. Yəni, sürətli fokuslana biləcəyik biz hər şeydə. Daha sonra Netflix, səsli kitab, podcast və şarkı. Məsələn, yatanda Netflix-də film izləyəcək, amma qulaqlığı onun qulağına ağırtmayacaq. Hər yerdə dinləmə keyfini ikiyə qatlayın. Belə bir şey yazdım. Məsələn, bundan deyə bilər ki, necə ola bilər ki, bu keyfi ikiyə qatla bilərəm. Artıq insanlara mən təcrübə satıram. Yəni, insanları təcrübəyə dəvət edirəm ki, fərqli şeylər olacaq sizin həyatınızda bu məhsulu alsanız. Hər iki məhsuldan bəhsləməmişəm gördüyünüz kimi. Yəni, bu hissədə, ana mətində, ən son hissəyə qədər məhsuldan bəhsləmirəm və daha sonra məhsulun adını deyirəm birbaşa. Burada məhsulun adı ProWave idi. Siz də marka quracaqsınız, marka adı ilə deyəcəksiniz. Yəni, sırf qulaqlıq deməyin ya da ümumi ad deməyin. Və 50% endirimlə sadəcə sınırlı bir süre için Türkiyədə dedim. Güya ki, bu məhsul hər hansı bir fərqli Amerikan xarici markadır və Türkiyəyə gəlib 50% endirimlə satışlarını eləməyə çalışır. Həmin yerini Kapdiyədə bir dənə də insanları eyləmə keçirəcək sonda. İnsanları hərəkəti keçirəcək cümlə yerləşdirmişəm. Və bu ümumi olaraq çox qəşəng bir şablondur. Yəni bundan istifadə edə bilərsiniz rahatlıqla. Aşağı yenə də burada başlıq hissəsi. Başlıq hissəsi burada gördüyünüz kimi reklamın yanında. Lansmana özəl 50% indirim yerləşdirmişəm. Yəni endirim olduğunu bir daha nəzərə çatdırmışam və bundan aşağıda açıqlama hissəsi var burada. Bu da ən aşağıda burada görünür. Bilmirəm görə biləcəksiniz ya yox. Burada da ücretsiz kargo yazmışam. Artıq insanlara bəzi özəllikləri əvvəlcədən deyirəm. Yəni artıq bu insanlar mənim saytıma getmədən o özəllikləri görə biləcəklər ki, mən bunlara ücretsiz kargo verirəm. 150% indirim var. Və yaxud bu kimi özəllikləri var. Belə, mətn olaraq çox mükəmməl bir şeydir. Yəni, mətn olaraq bu özəlliyi seçə bilərsiniz, bu şablondan istifadə edə bilərsiniz.
Və təbii ki, irəlidə fərqli statistikalara, fərqli göstəricilərə analiz edilərək biz mətnlərdə də dəyişikliklər edəcəyik. Videolarda hər şeydə ümumiyyətlə dəyişikliklər edəcəyik. Yəni sırf bir şablon götürün, bu şəkildə gedin demirəm. Elə bir şey də mümkün deyil. Zaten elə bir şey olsa ucuzarsınız. Amma ilkin başlanğıc üçün reklamlara çıxmaq üçün bu şablon sizə yetərli olacaq. İlk reklam setimiz hazırdır. Demək olar ki, bütün mətni ilə, videosu ilə, hər şeylə hazırdır. Burada da necə göründüyünü görə bilirik. Necə olacaq bunu görə bilirik hər yerdə. Və artıq növbəti məsələ növbəti hədəf kütlələri hazırlamaqdır. Nə edəcəyik? Yenə yadınızdadırsa buradakı 3 nöqtəyə basırdıq. Çünki eynisini kopyalamağa çalışırıq. Və buradan çoxalt sözünə basırıq. Yenə ad seti çoxalacaq. Aşağı indirib bizə neçə dənəsi lazımdır? Bir dənəsi var və bizə 4 dənəsi daha lazımdır. Artıq 4 dənə eyni şey əlavə olaraq çoxaldı. Toplamda 5 dənə burada bizim ad setimiz var. İndi bir-bir hamısını dəyişdirəcəyik. İlk növbədə ən birinci, ən yuxarıdakı ad setə gəlirəm. Bunun aşağı hissəsinə enirəm. Çünki mən burada nəyi dəyişmək istəyirəm? Hədəf kütləni dəyişmək istəyirəm. Çünki bu hədəf kütlə testidir. Gəlirəm aşağıya, yenə burada hədəf kütlədə hədiyyəni görürəm, hədiyyə olaraq qalıb. Biz nələri seçmişdik? Bizdə məsələn gift shop deyə bir dənə hədəf kütlə var. Bunu kopyalayıram, gəlirəm burada bilgilərdən basıram. Gift shop. Bunu seçdim. Bunu seçəndən sonra bu hədiyyəni sildirəm. Artıq gift shopdur mənim hədəf kütləm. Və bundan sonra yenə önərilənlərə basıram ki, mənə əgər maraqlı bir hədəf kütlə verirsə, bunu da save edeyim, yadda saxlayayım. Başqa videolarda, başqa reklamlarda istifadə edeyim üzr istəyirəm. Kopyalayıram adını. Yenə ad setimə gift shop adı verəcəm. Bunu belə. Gift shop yazdım və reklamada yenə gift shop adı verəcəm. Çünki mənim hədəf kütləm budur. Reklamın adını dəyişdim, gift shop qoydum. Bu hədəf kütlə belə qaldı. Növbətinə keçirəm, növbəti hədəf kütləyə keçirəm. Bunun adını dəyişib oyuncaqlar qoymaq istəyirəm. Çünki mən oyuncaq hədəf kütləsi seçmişdim. Dəyişdim adını oyuncaqlar qoydum. Və növbəti reklam setimə keçdim. Bunun adını artıq dəyişəcəm. İnternetdən alış-veriş edənlər və plus etkileşimdəki müştərilər deyə hədəf kütlə qoyacam. Niyə bunu qoyuram? Çünki bu Facebook daxilində internetdə alış-veriş eləməyi xoşlayan və bir də ki son dönəmlərdə, yəni yaxın dönəmlərdə nəsə alıb verən, nəsə bu şeylərə maraqlı insanları seçir. Yəni bu da fərqli bir hədəf kütləsi kimi istifadə eləməkdə fayda var. Yəni yaxşı fayda gətirə bilər deyə bunu da seçirəm avtomatik. Enirəm aşağı, gəlirəm aşağı, hədəf kütlə arasında yazıram. İnternetdən alış-veriş edənlər. Önərilənlərə baxanda baxın, internetdən alış-veriş etkileşimdəki müştərilər. Bu ikisini seçdim bir şeydə. Digər hədiyyə qalmışdı. Bunu silim, bu lazım deyil. Bu ikisi lazımdır bizə. Bunları da seçdik. Yenə gəlim reklamda da bunun adını dəyişim. Gəlirik yenə burada yazırıq boş hədəf kütlə. Yazandan sonra enirəm aşağı. Buradakı artıq eləyəcəyim şey hədəf kütləmi silmək olacaq. Hə, hədiyyə var idi. Bir dənə bunu sildim. Yenə adını kopyaladım. Reklamın da adını qoyacağım boş hədəf kütlə. Artıq mənim hədəf kütlə testimdə 5 dənə hədəf kütləm var. Bunların 3 dənəsi normal məhsuluma aid hədəf kütlədir. Bir dənəsi internetə alış-veriş edənlər və etkileşimdəki müştərilər deyə hədəf kütlədir. Və bir dənəsi də bomboş hədəf kütlədir. Bunları yayınla sözünə basıram və başlayıram yayınlamağa. Bu reklamlar nə qədər müddətində gələcək? Bu reklamları normal olaraq 3 gün davam etməyinizi istəyirəm. Artıq bundan sonra, bu videodan sonra zaten bir dənə ölçəkləmə deyilən bir video çəkəcəm. Və data analizi deyilən bir video çəkəcəm ikisini bir arada və onda artıq biləcəksiniz ki, hansı reklamı nə vaxt bağlamaq lazımdır. Beləcə hədəf kütlə testi reklamlarında bu cür yaradırdıq. Artıq bəzi şeyləri analiz edib davam etmək vaxtıdır, yəni ölçəkləmə mərhələsinə çıxmağın vaxtıdır. Bəzi məhsullar olur ki, ölçəkləmə mərhələsinə çıxmır, bunlara artıq izah eləmişəm mən sizə. Amma tutaq ki, hər hansı bir məhsulunuz ölçəkləmə mərhələsinə çıxırsa, orada nə edəcəyik? Gəlin indi bunu göstərim. Beləcə yavaş-yavaş təlimin sonuna gəldik və burada ən önəmli şeylərdən biri artıq data analizi və ölçəkləmə mərhələsidir. Bundan sonra nə edəcəyik? Bundan sonra çıxdığımız reklamları biz analiz edəcəyik, həmin reklamların analizlərinə əsasən reklamlarda dəyişikliklər edəcəyik, yeni şeyləri yoxlayacağıq, yeni hədəflər, yeni videoları yoxlayacağıq. Bu artıq ümumi olaraq sizə qalmış bir prosesdir. Yəni mənim göstərdiyim şeylər hal-hazırda individual olaraq mənim verdiyim reklamlara uyğun şeylərdir. Və artıq siz öz reklamlarınıza görə uyğun olaraq nələri istifadə edəcəksiniz, bunları özünüz tapacaqsınız.
ki, necə tapmaq lazımdır, onu da göstərəcəm, narahat olmayın. Biz bundan əvvəl nə etmişdik? Kreativ testi çıxdıq, kreativimizi seçdik, hansı video yaxşıdır. Ondan sonra hədəf kütlə testi çıxdıq, orada da bəzi nəticələr almış olacaq təbii ki. Və indi bir dənə üst hədəf kütlələrimizin yoxladığımız testlərin birində mən sizə izah edəcəm nələrin nə olduğunu. Aşağı indirəm. Deməli, ilk növbədə burada gördüyünüz kimi çox böyük rəqəmlər var, çox qarışıq rəqəmlər var. Ona görə də biz nə edəcəyik? İlk növbədə hər şeyi sadələşdirmək lazımdır. Bizim önəm verdiyimiz rəqəmlər nə idi? Satış idi təbii ki, çünki bizim reklamımızın məqsədi satış əldə etmək idi ya da səbətə işləmə əldə etmək idi. Və bundan sonra digər CPM, CTR, CPC kimi rəqəmlər var idi, göstəricilər var idi. İlk növbədə nəyə baxacağıq? Biz alış-verişə baxacağıq. Yəni bu reklam seti alış-veriş gətiribsə bizə, onu davam etdirəcəyik. Yox əgər alış-veriş gətirməyibsə, onu dayandıracağıq ya da fərqli şeylər edəcəyik, indi onu sizə izah edəcəm. Məsələn, mənim hal-hazırda burada çoxlu reklam setlərim var deyək. Mən hədəf kütlə testi çıxmışam, elə burada hazır var hədəf kütlə testinə örnəklər. Hədəf kütlə testi çıxmışam və bunların bəziləri, bayaq sizə ağ lövhədə izah edim qaydada, bəziləri qazandırıb, bəziləri qazandırmayıb. Reklamlarınızı analiz etməyə bir gündən sonra başlayın. Yəni gözləyin ki, hər reklam daha doğrusu 2 gündən sonra başlayın, gözləyin hər reklam 100 TL ən azından xərcləsin. Hər reklam səti 100 TL xərcləsin, yəni 2 gün keçsin. 2 gündən sonra nə edəcəyik? Baxacaq ki, 2 gündən sonra bu reklam setindən hansı bizə səbətə işləmə gətirib. Bu öncəlikdir. Səbətə işləmə gətirən reklam setlərini buradan çoğalt sözünə basırıq, eyni şeylər qalmaq şərti ilə heç bir şey dəyinmirik və çoğalt deyirik. Və bunu kopyalayırıq. Çünki niyə? Bu reklam seti artıq yaxşı davam edir. Buradan da yayınla sözünə basırıq və yayınlanmış oluruq. Niyə? Çünki bu reklam seti artıq yaxşı bir şey görüb və kopyalandı bura. Yəni səbət gətirib. Yəni 2 gündən sonra bizə səbətə işləmə gətirib. Bunun yaxşı olma ehtimalı çoxdur. Bu reklam seti səbətə işləmə gətirməyib, 2 gün keçib. Gətirməyibsə bunu dayandırırıq. Ya da silirik gedir. Çünki 2 gün səbətə işləmə gətirməyibsə, bizə demək olar ki, irəlidəki dönəmlərdə də heç bir şey qazandırmayacaq. Ona görə də bunu dayandırmış oluruq. Məsələn, atıram bu reklam seti səbətə işləmə gətirib ilk gündən. Bir dənə də sifariş gətirib. Ondan endirib bunu çoxaldırıq. Yenə təbii ki, normal olaraq bunu bir dənə də çoxaltmış olacağıq ki, 2 dənə olsun bundan. Və yaxud digər hədəf kütlə bir gündə atıram 3 dənə sifariş gətirib bizə. Onda bunu nə edəcəyik? 2 dənə çoxalacağıq ki, daha çox olsun bu hədəf kütlələrdə. Yəni burada edəcəyimiz tək şey buradakı göstəricilərə baxıb hansı səbətə işləmə gətirib, hansı yaxşı və pis performans veribsə, onlara uyğun olaraq bunları dayandırıb ya da davam etdirməkdir. İlərki dönəmdə də hər reklam setinə tək-tək baxırıq. 2 gün, 2 gün baxırıq. Yəni ümumi baxmayın, ümumi baxanda ümumi mənzərə qaça bilər. 2 gündə səbətə işləmə gətiribsə çoxaldırıq, gətirməyibsə bağlayırıq, gedir. 2 gündə səbətə işləmə gətirib çoxaldırıq, məsələn bu gətirməyib, bunu bağladıq, getdi. Bunu bağladıq, getdi. Belə-belə həm bir yandan bizə yaxşı performans verənləri çoxaldacağıq saylarını, həm də digər yandan bizə yaxşı performans verməyənləri dayandıracağıq, siləcəyik reklam setlərini və növbəti tərəfdən də yeni hədəf kütlələr tapmağa çalışacağıq, yeni hədəf kütlələri yoxlayacağıq və reklamlarınızı çıxandan bir həftə sonra çalışın ki, artıq bir 3 dənə daha kreativ tapın. Yəni 3 dənə daha video düzəldin, video hazırlayın, çünki yeni videoları yoxlamaq mütləq vacib. Ondan sonra yenə hər hədəf kütlələri üçün həmin videoları yoxlayacaqsınız. Baxacaqsınız, görəcəksiniz həmin hədəf kütlələri sizə faydalıdırmı və həmin hədəf kütlələri yoxlayanda nə göstəricilər əldə edirsiniz. Yəni yeni başdan. Yəni burada belədir, müəyyən bir strategiya var və o strategiyaya uyğun olaraq bunu sonsuza qədər davam edəcəksiniz. Yəni artıq mən bu bazardan çıxıram, artıq mən satdım, bitirdim deyənə qədər bunu davam edirsiniz. Ümumi olaraq bu hədəf kütlədən sonrakı mərhələ buydu. Yəni biz datanı analiz edirik, baxırıq göstəricilərə, bayaq dediyim göstəricilərə baxırıq, sifarişlərə baxırıq, CPM, CTR, CPC bu kimi şeylərə baxırıq və yenə əvvəlki kreativ testində göstərdiyim məntiqlə və daha sonra mən lövhədə izah etdiyim məntiqlə o məntiqə uyğun olaraq bizə fayda verən reklam setlərini kopyalayıb çoxaldırıq, faydası olmayanları dayandırırıq və yeni reklam setlərə əlavə edirik, yeni hədəf kütlələr tapırıq. Bəzilər ola bilər ki, ölçü edilmə mərhələsində keçməsin bəzi məhsullar. Nə zaman keçməyə bilər, onu belə izah edeyim. Tutaq ki, sizin bir məhsuldan gəliriniz 300 TL idi. Biz 5 dənə reklam seti vermişik bir gün ərzində və bir gündə bizim xərcimiz 250 TL idi. Və biz bir gün reklamları heç bir gözlənti olmadan davam edə bilərik. Artıq ikinci gündə biz ən azından bir səbətə işləmə gözləyəcəyik. Gözləyəcəyik ki, ikinci gündə bizim bir dənə səbətə işləməmiz olsun. Əgər bu yoxdursa, çox güman ki, çox böyük problemlər var. Yəni, baxmaq lazımdır reklamlara, analizlərə, yenidən nəzər salmaq lazımdır göstəricilərə ki, çox böyük problem var yəqin ki, 3 gündən sonra sizinlə səbətə
işləməniz, satışınız, heç bir şeyiniz yoxdursa, məncə həmin məhsulu artıq ölçəkləmə mərhələsi deyilən bir şeyə salmaq mümkün deyil. Çünki yaxşı nəticə verən heç bir ad set yoxdur, reklam seti yoxdur. Yəni nəyi çox alacağıq biz? Heç bir şey. Əlinizdə data olmadan, məlumat olmadan, bu göstəriciləri olmadan heç bir reklam setini çoxaldıb artırıb ağlınıza görə eləmir. Yəni emosional davranmaq lazım deyil burada. Əgər göstərici yaxşıdırsa çoxaldırıq, pisdirsə çoxaltmırıq. Və daha sonra data analiz dediyim mərhələdə nə var idi? Burada qırılımlar deyilən bir şey var. Məsəl üçün, bu nəyi göstərə bilər bizə? Göstərə bilər ki, hansı ad seti, yəni reklam seti, müəyyən yaşlarda tutaq ki, biz reklam setini 18 yaşından 65 yaşa çıxmışıq. Bir müddətdən sonra artıq baxacaqsınız ki, 20 yaşından 35 yaş arası daha çox insanlar alış-veriş edib, daha çox insanlar səbətə işləyib ya da daha çox insan sayta daxil olub. Artıq buna uyğun o reklam setlərini həmin qırılımlara uyğun edəcəksiniz. Yəni datanı analiz edib ona uyğun olaraq davranacaqsınız. Elə bir reklam setləri açacaqsınız. Başqa da heç bir şey yoxdur. Təbii ki, irəliləyən mərhələlərdə, irəlik dövrlərdə özünüz kəşf edəcəyiniz, özünüzün tapacağı strategiyalar şeylər olacaq. Çünki bu işin içindəsiniz. Yəni bu işlə bir yerdə məşğul olursunuz. Ona görə də hər birinizə bütün reklamlarda, bütün strategiyalarda, bütün işlərdə uğurlar arzu edirəm. Ümid edirəm ki, hər şey qaydasında olar və bol-bol satışlar arzu edirəm. Bizim kursumuz bura qədər idi. Belə, nəhayət bütün mərhələləri bitirdik, bütün səviyyələri tamamladıq və artıq hal-hazırda əlinizdə tamamilə bir Shopify dropshipping kursu var. Həmin kurs daxilində başdan sona hər şey izah olunub, hər şey qeyd edilib. Ona görə də bu playlisti dostlarınızla ya da Shopify dropshipping ilə maraqlı olan insanlarla paylaşmağı unutmayın. Hələ isə məndən bu qədər. Başqa maraqlı, faydalı videolarda görüşmək ümidi ilə bol qazanclar və özünüzə yaxşı baxın.